City Garden Nərmanov layihəsi Nərmanov rayonunda 21 hektar ərazidə salınır. Layihə 2 mərhələdə inşa olur və hazırda birinci mərhələnin binalarında inşa prosesi sürətli şəkildə aparılır. Həmçinin layihənin ana yolu hesab edilən Heydər Əliyev və Ziya Bünyadov prospektlərini birləşdirən yolda 90% asfaltlanma işləri tamamlanıb. Artıq kompleksə inşa olunan 3 binada 9 mərtəbənin ikincisi yekunlaşıb, 10-cu mərtəbədə isə ilkin qəlib işləri salınır. Bildiyiniz kimi, kompleksin əsas üstünlüklərindən biri onun geniş yaşıl həyətinin olmasıdır. Elə bu səbəbdən hal-hazırda bütün kompleksdə bitki örtüyünün salınması işlərinə başlanılıb. İllik 6%-dən başlayan ipoteka şərti ilə siz də mənzil sahibi ola bilərsiniz. Ətraflı məlumat üçün Ulduz 1544, həmçinin 050 293 10-10 nömrələri ilə əlaqə saxlamaq mümkündür. Ayşən Cümşudova, Heydər Rəsulzadə, ASTV Xəbər.